27 aprel karantin rejiminin yumşalmasıyla paytaxtda sıxlıq müşahidə olunur. Vətəndaşlara karantin rejimində küçəyə çıxma səbəblərini soruşduqda isə cavablar müxtəlif oldu. Süjetimizi izləyək, siz də şahid olun. Paytaxt küçələrinə baxdıqda ölkəmizdə sanki koronavirus təhlükəsinin olmadığı qənaətinə gəlmək olar. Kimisi hava almağa, kimisi alış-veriş məqsədi ilə, kimisi də iş həll etmək üçün çıxıb. Mən dükana getmişəm, bazarı evə almaq lazım deyə yox. Onlayn sifarişlər də var. Niyə istifadə eləmirsiniz? Vallahi bilmirəm, onlayn. Bəs niyə tibbi maskadan istifadə eləmirsiniz? Yadımdan çıxıb. Dükana çıxmaq üçün, həm də gəzmək üçün biraz. Portalım. Yəni, belə bir vəziyyətdə vacibdirmi gəzmək? Bəli, mütləq. Gəzmək lazımdır ki, sağlam qalaq. Niyə tibbi maskalardan istifadə eləmirsiniz? Maskalar üstümüzdədir, amma insanlar üçün harada ki, biz bir ki, insanlar kütləsinə giririk, onda biz o maskadan istifadə edirik. Millət vəkili tanınmış cərrah Rəşad Mahmudov deyir ki, xüsusi karantin rejiminin yumşaldılması virusa qalib gəlmişi anlamı daşımır. İnsanların ortaya, sosial ortamlara çıxması qətiyyən qəbul edilməz deyil. Bu bizim üçün daha büyük fəlakətlərdən nəticələnə bilər. Bu sadəcə qorxu üçün demirik, çünki ikinci gələ biləcək epizodlar bəzən bugünkü qədər sakit davranmaya bilər. Bunun ən gözəl nümunələrindən biri Avropanın bir çox ölkələrində qısa müddət əvvəl atılan addımlar içərisində yumşallamalar sonrasında yenidən alovlanmanı nəzərə alaraq yenidən geriyə dönüşlər oldu. Bu bizim üçün nümunə olmalıdır. COVID-19 virusu uzun müddət davam edə bilər. Buna görə də vətəndaşların mövcud qaydalara riayət etməsi vacibdir. İnfeksios xəstəliklərlə mübarizə bəzən uzun illər davam edə bilir. Bunun üçün də ən vacib məsələ hadisəni dərk etmək. Əmin olun ki, infeksios xəstəliklər uzun müddət onlarla ortaq bir şəkildə yaşama hadisələrini dərk etdiyimiz zaman biz onlarla daha rahat, daha qorxusuz, daha təhlükəsiz birlikdə həyatımızı davam etdirə bilərik. Karantin rejimi yumşaldılandan sonra ictimai nəqliyyatda da sıxlıq yaranıb. Aprel 27-də 740 minə yaxın sərnişin daşınmışdısa, aprel 29-da artıq bu rəqəm 800 mindən yuxarıdır. Və belə olan halda təbii ki, sıxlıqların olması da qaçılmaz olur. Bakı Nəqliyyat Agenti tərəfindən ictimai nəqliyyatda fasiləsizliyin təmin olması məqsədindən bütün zəruri addımlar atılır. Vətəndaşlarımız özləri də bir qədər diqqətli olmalıdırlar. Avtobusda və dayanacaq məntəqələrində olarkən mütləq şəkildə sərnişinlərimiz özləri ara məsafəsinin qorunmasına çalışmalıdırlar. Qeyd edək ki, xüsusi karantin rejimindəki mövcud məhdudiyyətlərin sanitar-epidemioloji şəraitdən asılı olaraq mərhələli yumşaldılması zəruridir. Amma epidemioloji vəziyyət tələb edərsə, yəni xəstəliyin dinamikasında artım olarsa, karantin rejimi yenidən sərtləşdirilərək müvafiq məhdudiyyətlərin yenidən tətbiq olunacağı qaçılmaz olacaq. Epidemiyanın yayıldığı ölkələrdəki acınacaqlı mənzərənin ölkəmizdə olmasını istəmiriksə, üzərimizə düşən öhdəlikləri maksimum dərəcədə yerinə yetirməyə çalışmalıyıq. Şəlalə Ağaşirinova, Vüqar Məmmədov, ATV Xəbər.